Mes bugün 20 yıl önce Mühterem Cenab Prezidentin gergin siyasi mübarekede Azerbaycan halkının itimadına sökenerek Ulu Önderimizin devletçi enlerine ve sosyal bazasına sökenerek galip geldi. Onun Prezident seçildikten sonra hayata geçirdiği geniş medyası tedbirler Azerbaycan'a büyük uğurlar getirdi. Azerbaycan'ı dünya medyasında en nüfuzlu devletlerden birine çevirdi. Cenab Prezidentin, Müzaffer Ali Başkomandanın uzun illerden beri torpaqlarımızı işgal edip özünün saxta devletini yaradan ve 30 yıl Azerbaycan'ın Qarabağ mekanında separatçı junta rejiminin esaslarını koyan Ermeni faşizmin ve onu himaye eden ölçelerin güvler üzerinde elde etmiş olduğumuz galebe birbaşa Cenab Prezidentin Ali Başkomandanın adıyla bağlıdır. Bu galebe Azerbaycan'ın nüfuzunu dünya medyasında daha da artırdı, onu galip devlete, galip halka çevirdi. Zafer muharebesinden elde etmiş olduğumuz galebeden geçen 3 yıl ərzində Cenab Prezident yumuşak yüzden, diplomatik usullardan, diplomatik imkanlardan istifadə ederek separatçı junta rejiminin ləv olunması için bütün adımları attı. Lakin ne Ermənistan, ne onu himaye eden ölkələr, ne de Marinitka separatçı junta rejimi bu şeylerin müsbət nəticə verməsinə imkan vermədi. Nəhayət, Möhtərəm Cənab Prezidentin Ali Başkomandanın əmri ilə 2023-cü ilin sentyabr ayının 20-sində həyata keçirilən lokal antiterror tədbirləri junta rejimi çökdürdü. Beləliklə, uzun illərdən bəri xalqımıza böyük problemlər yaradan erməni məsələsi Azərbaycan içərisində, Azərbaycan sərhədlərində öz əlini tapdı və regionda fərqli bir durum yarattı. Bu, böyük bir qələbə idi. Eyni zamanda bundan öncə 23 aprel 2023-cü ildə Laçında sərhəd buraxılış məntəqəsinin yaradılması Azərbaycanın ərazi bütövlüyünün təmin olunması deməkdirsə, 20 sentyabr 2023-cü il junta rejiminin çökməsi Azərbaycan suverenliyinin bütövlükdə Qarabağda təmin olunması demək idi. Bu qələbələri bizə bəxş edən Möhtərəm Cənab Prezident öz uğurları ilə Azərbaycan xalqının tarixində və qan yaddaşında əbədi yaşayacaqdır. Və eyni zamanda 2003-cü ildən keçən zaman kəsiyi Azərbaycan dövlətinin uğurla müşayiət olunan, dövlətçiliyinin uğurla müşayiət olunan İlham Əliyev mərhələsidir.